Deməli, bir hörmətli izləyicimiz yazır. Salam doktor, bəs evli kişi sevgilisindən kəbin edirsə, sevgisi düz ola bilərmi? İlk öncə evli bir insandan söhbət gedir. Ümumiyyətlə, belə baxanda bir insan iki insana aşıq ola bilərmi? Bu mümkün deyil. Birinə aşıq ola bilərsən, birini isə çox istəyə bilərsən. Yəni, ən yaxşı halda, ən yaxşı haldan söhbət gedir. Birinə aşıqsən, digərinə isə hörmət edirsən, sadəcə çox istəyirsən. Sevgisindən kəbin edə bilərmi? Bəli, belə bir hal ola bilər. Amma bu çox nadir hallardadır. Hətta belə bir hal olsa belə, kəbinlə bağlanan nikah heç bir qanunu qüvvəsi olmayan bir nikahdır. Yəni, sabahsı gün sizi tərk eləsə, sizi yarı yolda bıraxsa və yaxud da deyək ki, nəsə bir hadisə baş versə, yəni o məsuliyyəti daşımır istər-istəməz. Yəni, siz onu məhkəməyə verə bilmərsiniz, siz hansısa hüquq mühafizə orqanlarına şikayət edə bilmərsiniz onunla bağlı. Hətta sizə aşıq olsa belə. Yəni, bu belə baxanda hələ ən yaxşı variantdır. Yəni, ən elə bir ki, xoş xassəli bir variantdır. Amma əsasən belə olurmu? Təbii ki, yox. Əsasən bu, din adı altında öz səfasını, öz keyfini sürən kişilərə aid olur. Yəni, öz keyfindən qalmayan, lakin bunun da din adı altında edən kişilər bu cür imam nikahı deyilən evliliklərə atırlar ki, ailədən kənarı çox rahatlıqla istirahat eləsinlər, rahatlıqla xanımdan istifadə eləsinlər, rahatlıqla onu istismar eləsinlər. Nəticə etibarilə sonda əziyyət çəkən xanımın özü olacaqdır. Yəni, bu tip evliliklər çox halda saxta olur. Yəni, heç həmin o kişinin xanıma sevgisi də olmur. Sadəcə bir münasibət yaşayır, bunu isə din adı altında eləməyə çalışır ki, güya ki, günah olmasın deyə. Ona görə belə məsələlərdə ehtiyatlı olmaq lazımdır. Hətta aşıq olsa belə sizə və yaxud da başqa bir qadına bu qanlı qüvvəsi olmayan bir evlilikdir. Qanlı qüvvə yoxdursa, məsuliyyət də yoxdur təbii ki. Diqqətinizə görə minnətdarım. Sağ olun.